Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov bildirib ki, Fələstin-İsrail münaqişəsi regional münaqişəyə çevrilə bilər. Rusiyalı diplomat bu barədə Şimali Koreyanın paytaxtı Pxenyada təşkil edilən mətbuat konferansında jurnalistlərə açıqlamasında söyləyib. Sergey Lavrov münaqişədə İranın mövqeyinə də toxunub. Diplomat qeyd edib ki, İranın siyasi rəhbərliyi kifayət qədər balanslı mövqe tutur və Tehran münaqişənin bütün regiona və qonşu ölkələrə yayılmasının qarşısını almağa çağırır.